Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanda səlahiyyətlərindən sui-istifadə edən vəzifəli şəxslərin Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən elan edilən xüsusi karantin rejimi qaydalarının müxtəlif yollarla pozulması hallarına hələ də rast gəlinir. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumatda prokurorluq orqanları tərəfindən qeyd olunan qanunsuz hallara qarşı qanuna müvafiq tədbirlərin davam etdirildiyi bildirilib. Belə ki, Şirvan, Naftalan şəhər, İmişli və Bərdə rayon icra hakimiyyəti başçılarının inzibati ərazi nümayəndəliklərinin bəzi vəzifəli şəxslərinin bu qəbildən olan qanuna zidd hallara yol vermələri barədə şəhər və rayon icra hakimiyyətlərindən rayon prokurorluqlarına daxil olmuş müraciətlərə baxılıb. Araşdırmalarla Şirvan şəhər icra hakimiyyəti başçısının Hacı Qəhrəmanlı qəsəbə inzibati ərazi vaid üzrə nümayəndəsi Günhan Məsimov və bir nömrəli sahə inzibati ərazi idarəsi üzrə nümayəndəsi Fəqani Həsanov, Naftalan şəhər icra hakimiyyəti başçısının bir nömrəli sahə inzibati ərazi idarəsi üzrə nümayəndəsi Asəf Cabbarov, eləcə də İmişli rayon icra hakimiyyəti başçısının Bəhrəm Təpə qəsəbə inzibati ərazi idarəsi üzrə nümayəndəsi Rafael Əsanov və Bərdə rayon icra hakimiyyəti başçısının Xəsili kənd inzibati ərazi idarəsi üzrə nümayəndəsi Azad Salmanov tərəfindən vəzifə saxtakarlığı edilməklə xüsusi karantin rejimi qaydalarını pozaraq sərbəst hərəkət etmək istəyən şəxslərə qanunsuz olaraq araçlar verilməsinə əsaslı şübhələr müəyyən edilib. Qeyd olunan şəxslər müvafiq rayon icra hakimiyyəti başçılarının əmirləri ilə tutduqları vəzifədən azad edilib. Toplanmış materiallar üzrə Şirvan şəhər, Yoranboy, İmişli və Bərdə rayon prokurorluqlarında Cinayət Məcəlləsinin 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə və 313-cü vəzifə saxtakarlığı maddələri ilə cinayət işləri başlanıb. Hazırda həmin işlər üzrə təqsirli şəxslərin dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Azərbaycan Respublikasının Baş Prokurorluğu bu qəbildən olan qanuna zidd hallarla üzləşən vətəndaşlara müraciət edərək 961 nömrəli çağrı mərkəzinə məlumat vermələrini xahiş edib. Ötən gün Prezident İlham Əliyev Azərbaycan Respublikasının Baş Prokuroru Kamran Əliyevi video formatda qəbul etdi. Prezident İlham Əliyev Baş Prokuror Kamran Əliyevə işində yüksək etimad doğrulacağına ümid etdiyini bildirdi və əldə olunmuş 30 illik təcrübənin prokurorluq orqanlarının işinin təkmilləşdirilməsi və islahatların dərinləşməsi istiqamətində nəticələrin əldə edilməsinə imkan verəcəyini vurguladı. Baş Prokuror Kamran Əliyev söz növbəsində göstərilən etimada görə Prezident İlham Əliyevə təşəkkürünü bildirdi və Azərbaycan Baş Prokurorluğunda göstərilən etimadı doğrultmaq üçün lazımı tədbirlər görəcəyini və Azərbaycan Prokurorluğunun dövlətə və xalqa ləyaqətlə xidmət edəcəyini vurguladı. Mən bugün sizi təyin edirəm və ümid edirəm ki, bu yüksək etimadı siz doğrultacaqsınız. Çox sağ olun, möhtərəm cənab Prezident. Möhtərəm cənab Prezident, ilk öncə mənə icazə verin, mən sizə mənə bu böyük etimad göstərdiyinizə görə, bu mühüm dövlət postuna layiq gördüyünüzə görə, bu vəzifəyə təyin etdiyinizə görə öz dərin təşəkkürümü öpürəm. Prokurorluq orqanları doğrudan da dövlət quruculuğunda, dövlət idarəçiliyində çox mühüm bir orqandır. Prokurorluq orqanlarının dövlət idarəçiliyində yerini Ulu Öndər Heydər Əliyev müəyyən etmişdir. Möhtərəm cənab prezident, icazə versəniz, bir daha mən sizə bu çox məsul dövlət vəzifəsinə məni layiq bildiyi üçün sizə bir daha dərin təşəkkürümü bildirir və sizi mən tam əmin etmək istəyirəm ki, prokurorluq orqanları bundan sonra da daim Heydər Əliyev prinsiplərinə, dövlətçiliyə, dövlətə, öz xalqına xidmət edəcəkdir. Bir daha təşəkkür edirəm. Sağ olun sizə, uğurlar arzulayıram. Sağ olun. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyət Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov yaxın günlərdə 600 min şəxsə 190 manat bir dəfəli ödəmənin aprel ayı üçün ödənişləri tam başa çatdıqdan sonra may ayı üzrə ödənişlərə başlanılacağını bildirdi. Vətəndaşların ikinci dəfə 190 manat bir dəfəli ödəməni bank kartları vasitəsilə alacaqlarını bildirən Fazil Talıbov,
Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sifarişi ilə həmin 600 min şəxsin adına banklar tərəfindən tam ödənişsiz olaraq bank hesablarının açılacağını və vətəndaşların həmin bank kartları vasitəsilə 190 manat ödəniş ala biləcəklərini qeyd etdi. Xatırladaq ki, 1-ci dəfə aprel ayının 9-undan vətəndaşlara ödənişlər edilməyə başlanılıb. 2-ci dəfə isə vətəndaşlara 190 manat bir dəfəlik ödəmə may ayının 10-undan sonra verilməyə başlanılacaq. İyunun 1-dən sonra məktəblər mərhələli şəkildə açılacaq. Bu sözləri təhsil eksperti Kamran Əsədov deyib. Onun sözlərinə görə iyunun 1-dən sonra məktəblər açılsa da dərslər olmayacaq. İyunun 14-ünə qədər davam edəcək müddətdə məktəb daxili qiymətləndirmə, illik qiymətin yazılması, 1-ci sinifə qəbul kimi qeydiyyat və prosedur qaydaları həyata keçiriləcək. Aktiv dərs proseslərinin nəzərdə tutulmadığını bildirən Kamran Əsədov, sonda isə təhsil müəssisələrinin yalnız texniki işlərin görülməsi üçün açılacağını qeyd etdi. Nazirlər Kabineti yanında operativ qərargahın dünənki qərarı ilə ölkənin bir hissəsində parklara giriş icazə verilib. Belə ki, qərarda bulvar sözü yer aldığı üçün sosial şəbəkələrdə insanlar bunu Bakı bulvarına aid olduğu qənaətinə gəlib. Lakin bu qərar Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonuna aid deyil. Bu 4 şəhər və bir rayonda parklara, bulvar ərazisinə, istirahət mərkəzinə giriş hələ də qadağandır. May ayının 4-dən Naxçıvanda və ölkənin digər rayonlarında isə bulvar, park və istirahət məkanlarına giriş sərbəst olacaq. Qeyd edək ki, bu rayonlarda da parklarda və ictimai yaşa obyektlərində insanların bir yerdə 10 nəfərdən artıq qruplarda cəmləşməsi qadağan olaraq qalmaqdadır. Bugün Qazaxıstan Respublikasının Azərbaycan Respublikasındakı səfiri Serjan Abdıkarimov nazir müavini Xələf Xələfov tərəfindən Xarici İşlər Nazirliyinə dəvət edilib. Görüş zamanı nazir müavini 30 aprel 2020-ci il tarixində Xəzər dənizində Qazaxıstan Respublikasının sahil mühafizəsi əməkdaşları tərəfindən Azərbaycan Respublikası vətəndaşlarının saxlanılması zamanı silah tətbiq etməsi nəticəsində bir nəfərin ölümü və iki nəfərin yaralanması ilə bağlı Azərbaycan tərəfinin ciddi narahatlığını bildirib və Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin müvafiq notasını təqdim edib. Görüş zamanı odlu silahdan istifadə edilməsi halının insan tələfatı ilə nəticələnməsinin iki ölkənin sərhəd xidmətləri arasında birgə əməkdaşlıq mexanizminə, ölkələr arasında mövcud dostluq və qardaşlıq ruhuna uyğun olmadığını qeyd edən Xələf Xələfov, Qazaxıstan tərəfindən bu insidentin Azərbaycan vətəndaşlarının ölümü və yaralanmaları hallarının hər tərəfli və obyektiv araşdırılması və istintaqının nəticələri barədə Azərbaycan tərəfinin məlumatlandırılmasını xahiş edib. Azərbaycan tərəfi insident nəticəsində həyatını itirmiş Azərbaycan vətəndaşının nəşini Azərbaycan tərəfinə tezliklə verilməsi barədə müraciət edib. Səfir Serjan Abdıkarimov öz növbəsində baş vermiş insidentin insan tələfatı ilə nəticələnməsindən dərin təəssüfünü ifadə edərək vəfat etmiş şəxsin yaxınlarına başsağlığı verdi və yaralıların tezliklə sağalacağına ümid etdiyini bildirdi. O təqdim olunan notanı və Azərbaycan tərəfinin ciddi narahatlığını ölkəsinə çatdıracağını və bir daha bu qəbildən olan halların baş verəcəyi təqdirdə iki ölkə arasında mövcud sərhəd əməkdaşlığı mexanizminə uyğun həll ediləcəyinə ümid var olduğunu bildirdi. Daha sonra səfir hadisə nəticəsində həyatını itirmiş Azərbaycan Respublikası vətəndaşının nəşinin Azərbaycan tərəfinə qaytarılması üçün səfirlik tərəfindən zəruri köməkliyin göstəriləcəyini ifadə etdi. Rusiyada son sutka ərzində 9623 nəfərin COVID-19 virusuna yoluxduğu aşkar edilib. Bu barədə koronavirus pandemiyasına görə yaradılmış operativ qərargahda məlumat verilib. Belə ki, Rusiyada koronavirusa yoluxanların sayı 124054 nəfərə çatıb. Son 24 saatda virusdan ölənlərin sayı 57 nəfər olub. Ümumilikdə isə Rusiyada 1222 nəfər koronavirusun qurbanı olub. Hal-hazırda Rusiya aşkar edilən yoluxmalarının sayına görə Çin, Türkiyə, İran kimi ölkələri geridə qoyub. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.